Rusiya xüsusi xidmət orqanları Ermənistanda dövlət çevrilişinə cəhdin təşkilindən xəbərdar olublar. Erməni mediasında verilən xəbərə görə bunu Hakim Mülkü Müqavilə Partiyasından deputat Armen Xaçaturyan deyib. Fikrimcə, Rusiyanın təhlükəsizlik orqanları o qədər də qeyri-peşəkar deyirlər ki, Ermənistandan onlarla insanın gəlib təlim keçməsini bilməsinlər. Məncə, iştirakçıların sayı 7-dən çoxdur. Əgər Rusiyanın səriştəli orqanları məsələdən xəbərdar deyildilərsə, o zaman bu çox böyük problemdir, deyə o bildirib. Xatırladaq ki, ötən həftə Ermənistanda dövlət çevrilişi etmək istəyən bir qrup şəxs həbs edilib. Onların içərisində Qarabağ erməniləri də yer alıb.